Birleşmiş Milletler Təşkilatının İnsan Hakları Şurası İranda etiraz aksiyaları zamanı insan hüquqları pozuntularını araştırmak için misyanın yaradılması hakkında qətnamə qəbul edib. 47 nümayəndə heyətindən 25-i təşəbbüsün lehinə səs verib. Ermənistan, Çin, Kuba da daxil olmaqla 6 ölkə buna qarşı çıxıb. Daha 16 ölkə isə bir tərəf qalıb. Sənəd BMT-nin İnsan Hüquqları Şurasının bir gün əvvəl Cenevrədə keçirilən xüsusi sessiyasında müzakirə edilib. Qətnamədə bildirilir ki, şura İranda sentyabrın 16-sından başlayan etirazlar zamanı ölkədə insan hüquqlarının pozulması iddialarını araşdırmaq üçün müstəqil missiya yaradacaq. Missiyanın üzvlərini İnsan Hüquqları Şurasının sədri təyin edəcək. Araşdırmaların ilkin nəticələri İnsan Hüquqları Şurasının 2023-cü ilin yayında keçiriləcək 53-cü sessiyasında açıqlanacaq. Xatırladaq ki, İranda sentyabrın 16-sında 22 yaşlı Məhsə Əmininin əxlaq polisi tərəfindən zorakılığa məruz qalması və bir neçə saat sonra xəstəxanada vəfat etməsi ölkədə ictimai-siyasi vəziyyəti gərginləşdirib. Məlumata görə, etirazlar zamanı İranda yüzlərlə nümayişçi qətlə yetirilib, 14 mindən çox insan isə saxlanılıb.